8 nəfərik, 22 hektar yanıb. O da yaxın dura bilmirik də. Otum, küləşim, taxılım da yandı qaldı deyə orada bax. Yanğın səhər saatlarında Şabranın Ağbaş və Siyəzənin Eyni Bulaq kəndləri ərazisində başlayıb. Eyni Bulaqda 18 hektar biçilməmiş buğda, 30 hektar biçilmiş əkin sahəsi və 240 hektar örüş sahəsi yanıb. Hava küləkli olduğundan alov qısa müddət ərzində dağlıq ərazilərə yayılıb. Bu yanğın demək olar ki, bizim əkin sahəsinin ətrafını bürüyüb, 2-3 hektarı 10 dəqiqə ərzində alıb od cənginə. Biz bilmirik necə eləyək, bilmirik hara müraciət eləyək, bilmirik bu əkin yansa biz neyəcəyik. 9 hektardan çoxdur ərazi, heç bir göz qırpımında yandı qutarı təmiz. Bütün kənd qalmışdı tüstün altında, mən evimə düşəndə evimdə mənim heç kim yox idi. Hamı çıxmışdı, bizim məhəllə hamı çıxmışdı evdən. Mənə təşvişə düşmüşdü cəmatı, nəfəs almaq olmurdu, boğulurdu adamdan. Əkin sahələri yandı, otlaq sahələrimiz yandı. Söndürmək mümkün deyil. Yanğının söndürülməsi üçün əraziyə Şabran, Siyəzən və Xızı rayonlarının yanğından mühafizə hissəsinin briqadaları cəlb olunub, alovun qarşısı alınıb. Bir neçə gün öncə dağlıq ərazilərdə yerləşən qonşu kəndlərdə eyni hadisə baş verib. Son günlər qeydə alınan yanğınlarda yüzlərlə hektar sahədə biçilməmiş əkin və otlaq sahələri kül olub. Hadisəyə isti hava şəraitinin səbəb olduğu ehtimal edilir. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Siyəzən.